İctimai Birliyinin sədri Cavad Qasımov. Bu bizim bir qrup əlilliyi olan xanımlarımızın əl işlərinə bağlı özəli əllər sərgisi təşkilatçı platformlarda sərgi 2 gün davam edəcək. Platformların 2-ci mərtəbəsində düyüm əsabat davam edəcək. Biz insanları, vətəndaşları bu sərgiyə dəvət edirik, gəlib iştirak edə bilər. Bu bizim cəmiyyətimiz az bir vaxtda yaranmağına baxmayaraq müşahidə biz fəaliyyət göstərdik. Biz bir neçə tədbirlər həyata keçirmişik. Ərinlərin iştirakı ilə hərbi hissələrdə vətənpərvərlik mövzusunda çıxışlarımız olubdu. Konsert proqramlarına çıxış eləmişik. Qarabağ əlilləri ilə, Çernobıl əlilləri ilə, Paralimpiya çempionlarının iştirakı ilə, ümumi əlilərin iştirakı ilə hərbi hissələrdə vətənpərvərlik mövzusunda çıxışlarımız olubdu. Bu həm də eyni zamanda əlilərin cəmiyyətə inteqrasiyası ilə bağlı bir tədbirdir. Eyni zamanda bizim İstedadlarlar İctimai Birliyinin təşkil etdiyi digər bir tədbir biz ağac əkmə kampaniyasına qoşulmuşuq. Adama bir ağac əkək kampaniyasına qoşulmuşduq. Yəni bu əlillərin, əlil arabası istifadəçilərin iştirakı ilə biz bu kampaniyaları həyata keçirmişik. Bu da bizim növbəti tədbirimizdir. Burada sərgini keçirməkdə məqsədimiz əlilliyi olan xanımlarımızın əl işlərini satıb onların maddi vəziyyətini rifahını yaxşılaşdırılması yönündə atılmış bir aktivdir. Növbəti tədbirlərimizdə də bu səbkidə tədbirlərimiz davam edəcək. Bütün bu tədbirlərimizin hamısı birbaşa özümüzün şəxsi imkanlarımız hesabına həyata keçiririk. Yəni, heç bir təşkilat tərəfindən, heç bir orqan tərəfindən bizə dəstək olmadan bunları həyata keçiririk. Biz eyni zamanda parkurvar obyektinin rəhbərliyinə təşəkkür edirik ki, bizə bu şərait yaradılar. Sərgini bir yolda keçirmişdir. Çalışırıq ki, bütün istedadlı əlillərimizi çıxardan ucaq. Hamısı dərdək kimi də iş görsünlər, öz əl işlərini göstərsinlər, cəmiyyətə qarışsınlar. Bizim də çalışdığımız bu bütün əlilləri çıxardan ucaq inşallah. Bu qədər. Biz İtalyanlar hamısını dəvət edirik bura. Gəlsinlər, görsünlər, bütün əl işlərini hamısını. Sərgidə çox gözəl şəkillər gördüm, bəzi əl işləri gördüm. Hamısı sizin əl işləri. Gəlsinlər, çıxsınlar, inşallah. Bütün Azərbaycan əllərini dəvət edirik. Çox sağ olun. İctimai birliyə. Hamısı üçün qapılarımız açılır.